El Eskero Kamil Hilton Oteli'nde şef de parti vazifesinde çalışırım artık 10 ildən çoxdur. Bu iller ərzində mərkəzdən yanımıza çoxlu tələbələr gəlmişlər. İstehsalat təcrübəsini bizim yanımızda keçirlər. Bu dövr ərzində çox tələbələr gəlmiş, buradan təcrübələr götürmüş. İndi bu dəqiqə hal-hazırda istehsalat çalışırlar. Hal-hazırda yanımda, mənim yanımda iki nəfər var. Salih və Şirin adlı cavan uşaqlardırlar. Biz onlara nə ki təcrübə göstəririk, həm də səy göstəririk. Yəni bu sənətə məhəbbət yaradırıq, sənətə həvəs yaradırıq onlarda. Artıq 5 aydır bu iki tələbə mənim yanımdadır, bizdədir, ateldədirlər. Səylə çalışırlar. Mən deyərdim ki, onların işindən narazı deyiləm.